Deməli, hakimiyyət başlayıb mənim əleyhimə belə bir kampaniya aparmağa. Konkret azadlı bir sayt var dostlar. Mən o saytdan bir dənə mənim şəkilimi bu qızla yan-yana verdiklərini yolu inciyirəm. Gərək belə əxlaqsız eləməyərdilər. Bu yaraşan şey deyil. Bu ayıbdır. Hər kəsin özünün nə bilməyi layiq olduğu dost tanışı var. Hər an özünün kurgu var. Osmanlı kızıyla mənim hiç əlaqəmlərim yoxdur. Bizi bir yerdə verməkdə böyük səhv eləmişsiniz. Əvvəla o yazının müəllifi ilə mən istəyirəm sizi tanış edeyim. Diqqətlə baxın bu xanıma. Bu xanımın adı nədir? Xatirə Sadiq. Xatirə Sadiq. Bir də baxın. Bunu tanıyan var mı dostlar? Xatirə Sadiq gözəl bir yazı yazıb. Nömrədə çatdıracağım. Xatirə Sadiq kimdir? Azərbaycan televiziya və radio verilişləri Qapalı Səhmdar Cəmiyyətinin sabiq mətbuat katibi. Müəllim ailəsində dünyaya gəlib. Haram olsun sənə müəllim ailəsini söyləyir. 1984-cü ildə Azərbaycan Xarici Dillər İnstitutunu İngilis Dili Müəllim İxtisası üzrə bitirib. İndiki Azərbaycan Dillər Universiteti. Muxtarif müəssisələrdə tərcüməçi, müəllim, müxbir, şöbə müdür vəzifələrində çalışıb. 2000-ci ilin sonundan peşəkar jurnalistikaya gəlib. 23 illi peşəkardır bu. 2007-ci ilin martın 1-də AZTF Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri vəzifəsindən təyin olunub. 2019-cu ilin 15 yanvar tarixində AZTV-də sədir dəyişikliyi 15 gün sonra mətbuat xidmətinin ləğv edilməsi ilə nəticələnib. Həmin ilin, yəni 2019-cu ilin 1 mart tarixinə qədər, cəmsi bir ay, AZTV GSC-nin sosial media və ictimaiyyətlə əlaqələr şöbəsinin rəisi təyin olunub. 2019-cu ilin martın 1-də AZTV GSC-nin nəzdindəki Teleradio Akademiyasının ictimaiyyətlə əlaqələr şöbəsinin müdiri işləyib. Maşallah. Bu vəzifədə 2020-ci il yanvarın 7-sinə dək fəaliyyət göstərib. Nəzər vətənlər, dəyərli dostlar, indi bu xanımın yazdığı yəni məqaləni mən sizə təqdim edeyim, görək xanım bizim haqqımızda nə yazır və niyə yazır. Deməli, diqqətlə xahiş edirəm, baxın, mənim gözəl bir, çox sevdiyim şəkilimi də qoyublar Osmanın qızı ilə üzbəyüz. Burada mən özümüz haqqında yazılanları sizə çatdırmaq üçün icazə verin, burada bir axtarış verək. Ki görək, neçə yerdə qurban sözü işlənilibdir bu mətində. Aha. Deməli, bu qadın xatirə xanım belə bir başlıqda yazı yazıb. Dünən yayılıbdır bu yazı. İləm Əliyev birinizin qardaşı oğlunun, digərinizin atasını qisasını alıb. Güya ki, İləm Əliyev mənim qardaşım oğlu Mayor Rasim Məmmədovun qisasını alıb. Tam əksinədir, mən istəyirəm bilərsiniz ki, əksinə mənim qardaşım oğlunun vaxtsız bu dünyadan köçməsinin səbəbkarı məhz İləm Əliyevin Azərbaycan ordusunda saxladığı cinayətkar çətələrdir. Onlardan biri də Mais Bərxudarovdur, dostlar. Məhz Mais Bərxudarovun yaratmaz, bəlkə də qəsdən keçirdiyi yaramaz o yaratmaz əməliyyatda mənim qardaşım Valası şəhid oldu. O şəhid olmaya da bilərdi, təkə yox. Həmin döyüşdə xeyli bizim itkilərimiz var. Bu günə qədərdir, dəqiq rəqəmlər biri 585 deyil, biri 60 deyil, biri 150 deyil, hərə bir rəqəm deyil. Xalqdan gizlədirlər, onu biləsiniz. Amma dəqiq bizim məlumatımız var ki, həm də o döyüşdə bilirsiniz, indi həbsdə olan Bəkir Oruzov general, mayor, o da həmin döyüşdə olubdur. Lərətəpənin alınmasında Mais Bərxudarov yox, məhz Bəkir Oruzov iştirak eləyib, müəyyən xidmətləri var. O mükafatlandırılmaq əvəzində Bəkir Oruzov, Mais Bərxudarov mükafatlandırılıb o vaxt. Birincisi də general yolda nə verdilər? Və Tərtərdə, Ağcabədədə, Bərdədə törədilən cinayətlərə təşkilatçı Mais Bərxudarov olmasına baxmayaraq, bu dəfə də Bəkir Oruzov həbs elədilər. Mais Bərxudarov general-leytinant rütbəsinə layiq görüldü. İləm Əliyevin siyasəti budur. Azərbaycanı gözləyən əxlaqsızlıqdır dostlar. Buna heydərizm deyərlər.
Xatirə xanım yazı ki, eləməli birinizin qardaşı oğlunun, digərinizin atasının qisasına verin dedim. Mənim qardaşımın ölümündə eləməli və onun generalları günahkardılar. Oxuya görə nə yazıb? Azərbaycanın suverenliyi və ərazi bütövlüyünün tam bərpasından sonra ölkədə növbədən kənar prezident seçkilərinin elan edilməsi müxalifəti şahmat elinə desək, tatdırmına salıb. Bilirsiniz də bu başda bu birinci cümlə İləməliyevin o gün o növbədən kənar seçkiləri niyə təyin etdiniz dediyi argumentin biridir. Çünki mən ərazi bütövlüyü təmin olunub deyə bütün ərazilərdə yenidən prezident seçkiləri keçirilməlidir. Müstəqil Azərbaycan dövlətinin tarixində artıq ikinci dəfədir ki, prezident seçkilərinin əsas namizədinin kimliyi cəmiyyətin heç bir təbəqəsində şübhə doğurmur. Diqqətdən fikir verin, əziz vətənlər. Məhz bu tezisi bütün müxalifət güya dırnaqarası müxalifət partiya sədrləri, bütün dırnaqarası ziyalılar, ictimai siyasi xadimlər televizorlardan orada belə yazırlar, deyirlər. Bu bir metoddur, bilərsiniz, bu təbliğat metodudur. Səni inandırmağa çalışırlar. Məsələn, özün məyə bilmirsən ki, bu adam cinayətkardır. Sən bunu ayıla bilirsən. Sən gözə bilirsən ki, sənin süfrəndə süfrənin olmasının səbəbkarı, övladın, qohum, qardaşın hüquqların pozulmasının səbəbkarı Eləməliyevdir. Amma bu da həyasızcasına bu cümləni, bu fikri dadı ideyanı təkrarlayırlar, tirajlayırlar. Yadınızdadırsa, müxalifət 1993-cü ilin oktyabrında keçirilmiş prezident seçkilərinin əsas namizədi Heydər Əliyevin qarşısına da güclü namizə çıxara bilməmişdi. Heydər Əliyevin də əsən vətənlər, İryamişlə bu jurnalist xanımını diqqətə çatdırım, İlham Əliyevin də qarşısına heç bir güclü namizə çıxarmağa ehtiyac yoxdur. Kenguru bunlara qalib gələr. Kenguru. İstənilən adamı ver, alternativ Heydər Əliyevə qalib gələrdi. İləm Əliyevədə. Ona görə bu adamlar dədəbala ömürlər boyu bir dəfədə olsun qanunu, seçki keçirmədilər və keçirə də bilməzlər. İlk normal elə belə 50-60%-lıq bir qanun seçkidə xalq bunların arxasını burada dəyəcək, qutuda qalacaqlar bunlar 100%. Ona görə də bunlar hakimiyyəti zor gücünə, polis dəyənə hesabına ələ keçirmək və əldə saxlama dədəsi silah gücündən dövlət çevrişi ilə gəldi hakimiyyətə 93-cü ildə və o vaxtdan bugünə qədər yalnız polis dəyənəyi ilə hakimiyyət saxlayıblar. Və gec-tez o dəyənək onların nəsrini başa çatlayacaq, darıxmayın. Məsələ heç də müxalifətin, Xatirə xanım yazır, məsələ heç də müxalifətin qəfildən Bakını tərk edərək Kərəkə yollanan Əbülfəz Elçibəyi prezident hesab etməsində deyildi. Onsuz da xalq 93-cü il avqustun 29-da keçirilən referendumda Əbülfəz Elçibəyə etimad göstərmədiyini elan etmişdi. Bütün referendumlar, ya daha doğrusu bu referendumda başqa referendumlar və seçkilər kimi Heydər tərəfindən saxtalaşdırılıb. Sadəcə seçicilərin, bu jurnalist bu qız deyəsən, özü peşəkardır, sadəcə sözündən sonra mütəviyyəcil qoyulmalıdır Xatirə xanım. Xatirə sadiq oldu ona da, ona deyərsiniz ki, sadəcə sözündən sonra mütləq vecil qoyulmalıdır bizim qramatikada, bizim dilimiz belədir. Qoymasan çünki başqa şey çıxır, sadəcə seçicilər, söhbət görə sadəcə aydırı seçicilər sözünə. Sadəcə seçicilərin cəmi 77.730 nəfərinin, yəni 2.1% etibad göstərdiyi prezidentin silahdaşları seçicilərin şəksiz qalibi Heydər Əliyevin qarşısına çıxacaq cəsarətdə deyildilər. Adamlar maşallah yataqlanmağa başlayanda belə nəsillikcə yataqlanır. Bugün kifayətlənmir, keçir şeyə. Dədəsində bir deyil, yataqlanma sonra gəlbi özəyə keçəcəyik. Belə şəxslərin imması Azərbaycan dövlətinin qurusu Heydər Əliyevə, onun siyasi varis kimi yetişdirdiyi kamiz siyasiyyətçi və dövlət xadimi prezident İləm Əliyevin ünvanına hədiyanlar səsləndirilməsi yol verilməz və qəbul edilməz haldır. Onların arasında özlərinə Sınıq Salxaq Azər Freedom, Osman qızı internet televizyaları yaratmış Qurban Məmmədov və digərləri xüsusilə fərqlənir. Əzəm vətənlər. Bu qız yazır da, bu xatirə yazır ki, Heydər Əliyev onun siyasi varis kimi yetişdiyi kamil siyasətçi. İləm Əliyev kamil rüşvətxordur, İləm Əliyev kamil korrupsionerdir, kamil monopolistdir, kamil qumarbazdır, dələduzdur. Çünki Azərbaycan xalqına qarşı, dünyada öz xalqına qarşı dələduzluq edən tək prezident İləm Əliyev təhsil məsələlər. Bilirsiniz yoxsa yox? Xəbəriniz var bundan?
Biz tabi hukukşunatçıyım, ben bunu size subut edeceğim indi. Dünya tarihinde, ben bilirim, belki de siz bilirsiniz, deyin başkası varsa ona deyek. Dünya tarihinde öz halkına karşı dələduzluq edilen tek prezident İlham Əliyevdir. 2015-ci il yazıyordum, yanvar ayında. Tarixi səhv deyə bilərəm, düzeldim mənim səhvimi. Çıxdı televiziya, dedi ki, ay cəmahat, Azərbaycan manatı belə güclüdür. Mən sizə müraciət edirəm, hətta xarici investorlara, iş adamlara müraciət edirəm ki, pulunuzu aparın, qoyun ve banklara manatla yazı düşdü. 2015-in yanvarında səhv eləmirəmsə. Aparın, deməli, qoyun banca, pul kazanın. Sən də millet olarak inandın bu adama. Bu adam sənin ona olan eytimadından sui-istifadə elədi. Bu dələduzluq cinayətinin tərkib hissəsinin əlamətidir, yazıda qalsın. Bu adam, Azərbaycanında prezident vəzifə tutan adam, sənin millet olarak ona, yəni prezidentə göstərdiyin eytimaddan sui-istifadə eləyərək səni inandırdı ki, yazıda 2015-ci ildir, bəli. Yo, yo, fevralda olmadı, yanvarda çıxırıb deyəsən, səhv eləmirəmsə. Çıxışı neyirəm mən? Deməli, sən de ona inandın, apardın pulunu qoydun ora. Onun arxasınca o məcbur elədi, çıxartdı efirə Milli Bankın sədri Elman Rüstəmov deyəsən, anladı. Elman Rüstəmov. O danışdı ki, Azərbaycan bankı güclüdür, belədir, belədir, pulunuzu qoyun. Manatla pul kazanacaksınız. Ham inandı. Yattınız, sığa durdunuz ki 36 faizinin sıfası öldü pul. Deki elinde vardı 10.000 dolar. Sonra apardın çevirdin. O vaxtı 78 idi. Elə mi? Elədin 10.000 manatı verdin. Daha doğru 10.000 doları verdin. Yo, 7.800 manat verip 10.000 dolar aldın. Apardın koydun banca. 10.000 manatı koydun banca. Səhər durdun ki, artık o 10.000 manata 7.800 dolar almaq olmur. Ya tersi neydi? 7.000 deməli 800 manat, 100 istəyirəm 10.000 dolar eləyirdi. Sənin pulun gecə yattın durdun ki, 36 faiz öldü getdi. Oğurladı, götürdü. O sonra onu da bilirsin, aydın oldu ki, bəzi banklarda bunu əvvəldən biliblər. Özü, kızı, arvadı, o Paşayevlər. Bizim paşa evlerinden bağlı ayrıca verişlerimiz olacak azizim vatandaşlar. Bugün ülkenin talihan bir nömrəli tayfa paşa evlerdi. Bir nömrəli artık o Aliyevlerin bizim nesli kəsilib, kökü quruyubdur bunların. Heydar Aliyev bilmem indi kurbanım Allah'ı görün. Bu da Allah'ın bir sirridir. Hikmətidir ki, belə əxlaqsız zalim nesillerin kökünü qurudur. Qabağa çıxıb indi paşa evler, o barada danışacaq ayrıcana. Ve xalqın pulu uğurladılar. Dünya tarihinde böyle bir şey olmuyor. Varsa deyim, ben de bilim. Tekrar edirəm, İlham Əliyev dünyanın yegane prezidentidir ki, dələduzluq eləyib xalqına karşı. Yaxşı, sana karşı dələduzluq eləmiyə sən səs verersen. Başa qarabısın, dərsən. Mənim milletim şərəfini itirib, ləyəqətini itirib. Ola bilməz qətiyyən. Ona göre de xatıra sadıqdır kimdir, o bilməlidir ki, mən nə deyirəm İlham Əliyev haqqında faktla danışıram, subutla danışıram. O da yaxşı bir dənə şey yazıcı salacağım, fakt. 2005-ci il idi. Fərhad Əliyev idi o vaxtı İqtisad Əlaqələr Naziri ya Əmlak Komitəsinin sədri. Çıxdı bir efirlərə belə bir ideya verdi ki, yerli malalının faydası, xalqa qalsın, neyse, mənim bir qəşək qafiyyə düzeltmişdi. Və dedi ki, ölkədə monopoliya var. Monopoliya iqtisadiyyatının inkişafına mani olur. Monopoliyadan götürülməlidir. Yazı gəlir mi? Arxasınca İlham Əliyev özü çıxdı efirə. Dedi ki, düz deyir, oğlan Əliyev. Düz deyir. Son qoymaq lazımdır. Monopoliyanı yıxdırmaq lazımdır. Cəmaat necə sevinmədi, ha? Hamı sevindiniz da ki, vay, baba, nə gözəl. Baba, nədir o şey, nazir dedi, prezident təsdiqlədi. Üstündən bir gün sonra, Kemal Ədin Heydarov, bir dənə barmaq silkələməsi gəldi ki, İlham Əliyevə. Hamı göz qabağında baş verir bu şeylər.
Dünyada böyle bir prezident yoktu. Ancak bizdeydi. Bunun analogu yoktu. O dedi analogu. Analogu yoktu bunun. Bu tek eksemplardı. Yani bir nüshadı, ikincisi yoktu. Bu ancak bizim halkımıza kısmet olubdu. Hiçbir halkın bakt getirmeyibdi böyle şeyden. Demeli ne deyir? Kemalettin çıkışıyla dedi ki Fahrad Aliyev yalan deyir. Ölkede hiçbir monopoli zaten yoktu. Ne, ne de böyle böyle. Aslan vatanlar. Kemalettin Heydarov'un bu kokundan sonra, bu parmak silkelenmesinden sonra İlemeye çıktı ifire. Hamuzun yüzü kabağında baş verip yalan neyden burada yedinci kurmasan yalan danışırsa. Dedi ki Azerbaycan'da monopoli var. Keçid dövründe olan bütün devletlerde böyle olur. Başladı onun şimdi bu neyse nöbeden kenar prezident seçicileri niye tayin ediyor ağızda gelen ağzına gelen argümentler uydurur ha. Eynen o kaydada hem de argümentler uydurmaya başladı. Dedi var ve sonra dedi dedi o monopoli benim şahsi nezaretimde. Adam korrupsiyoner olduğu ve korrupsiyanın zirvesinde yani başında durduğunu itiraf etti mi? İtiraf etti. Monopoli nerede? Hamız bilirsiniz. Kömürlüğe bir Elfez adam koymuştu. Sonra dedi o tuttular Burak'tan inerdiler. Ne oynayınlar? Allah bilir, özler bilirler. Halkın bu devletin idaresi hiç bir aidatı yoktu. Oturup o da kömürlükte bütün firmaları, vatandaşları kartoşka getirenler vagon vagon mal getirene, ne bileyim Japonya'dan, Toyota getirene kadar hamısının aldılar. Ne kadar mal getirmişsen? 1 milyon dolarlık misal için. Ya buraya yazdırdık 10 milyon. 10 bin. Bakın ha 1 milyonu yazdılar 10 bin. 10 binden devlete vergi gitti. 900 bin gitti Mehriban'ın fonduna. Ölkeni taladılar. İntihası taladılar. Vahşicəsinə taladılar, amansızcasına taladılar. Yetimin haqqını yediler. Bu faktı. Biz de xatirə Qasımdı kimdir, xatirə nədir ona da Sadıq. Biz de bu iləməyə baxın danışırıq. Mənim övladlarım gedib, milletin baraları gedib, vətəni azad eləyib, düşməndən Qarabağ xilas eləyib. Siz bundan suistifadə edib öz cinayetkar hərəkətlərinizi davam etdirə bilməzsiniz. Sonra yazır bu xatirə Sadıq. Müasir dövrümüzdə deyir, hər kəsdən hamı kimi düşünməyə və danışmağa tələb etmək qeyri-mümkündür. Yaxşı ki, bu mara düşür. Zövqlər və baxışlar müxtəlifdir. Kiminsə əsaslı tənqidi fikir səsləndirməsinin ortaya alternativ mövqeyi qoymasının əleyhinə çıxmaq olmaz. Çünki tənqidi fikirlər cəmiyyətin inkişafında təkan rolunu oynayır. Ölkəmizin daxili siyasətində problemlərin olmasını da heç kim inkar edə bilməz. Çalışırlar ki, bu qədər inandırıcı işləsə yazsınlar. Buradakı qurban sözünün mənə aidiyyatı yoxdur. Gedək görək, bu daha harda qurban sözünü işlədibdir. Dostlar, vaxtdan çox demək, oradan başlayaq. Deməli, qulaq asın. İlham Əliyevin rəhbərlik etdiyi ordumuz həm də müxalifətin, müxaliflərin o cümlədən Qurban Məmmədovun 44 günlük vətən müharibəsində şəhid olmuş qardaşı oğlunun qisasını alıb. Mən dedim, şəxsən mənim böyük qardaşım birinci Qarabağ müharibəsində birinci uğur bədəd olub, 24 il əzsən vətənlər yataq xəstəsi olub. Onun hətta hərbisi pensiyası belə Heydərlə verməyibdir. Mən onu 13 ildən sonra məhkəmə ilə zorlan almışam. Mənim qardaşım olub komandir batalyon. Naxçıvanda o vaxt Heydərlə və o zor dolanda ermənilərin danışıqlara gedir daha. O vaxtı mənim böyük qardaşım Əbdülməmmədov batalyon düzəldi, özü batalyon komandir. Sonra o zaman Elman, neydi onun adı, müdafiye komitəsi yaratmışlar Naxçıvanda rəsmi dövlət orqanı kimi. Onun komandanlığı altında, onun çağırışı ilə, Elman neydi onun adı, Elman Əliyev neydi, öz istəyirəm. Deməli, gedib mil təpəsi uğrunda sədrətdə döyüşlərdə ermənilər vurmuşdular, plamiyotla soldan girib sağdan çıxmışdı, 9-10-cu fəqərəsi dağıtmışdılar. Onu Almanya'da sağ olsun o vaxt ki, Səhiyyə Nazirliyinin köməyinə apardılar, mazir edilər.
gündüz var oldu, biz kardeşimiz var idi bizim. O vaxt Almanya'da yaşayırdı, indi Türkiye'dedir. Iğdırlı kardeşimiz. Eləcə də İlas Holding. Mən buradan bir daha Əmər Ürən abimizə rəhmət diliyirəm Allah'tan. Ömrümü unutmaram o yaxşılığı. İlas Holding'in o sahibi vardı Əmər Ürən. Onun bir əməkdaşı kömək elədi. Maddi baxımdan da, hər tərəfli texniki baxımdan da yardım elədilər. O vaxtı biz səhifən Bakıdan onu göndərmişdik Ankara'ya. Ankara'dan onu təzə İstanbul'a, İstanbul'dan Frankfurt ayına uçmalıydı. Onu getdilər, həmin o firmanın İlas Holding'in rəhbərliyi, onların göstərişiyle, onlar öz maşınlarıyla ambulans göndərdilər, onu götürdülər, Ankara'dan apardılar, İstanbul'dan yola saldırdılar. Deməli, kardeşim il təpəsində yaralandı və yataq xəstəsi oldu. Heydərəyev onun əsrən vətənlər. Əvvəla adizə hərbi pensiyası vermədilər. 13 ildən sonra mən məhkəmə ilə çalışdım almağa. Ona komandir kimi vermədilər, çavuş kimi verdilər ona. Çavuş. Halbuki mənim qardaşım bütün naxsıvan bilir. Bütün namısı bilir ki, Əbdülməmmədov kim idi. Qurbanım Allah'a çox belə hündür boy, sağlam adam idi və əvvəllərdə cavan vaxtı da Naxsıvan Daxışlı Nazirliyində o Dinamo deyilir, o belə bir klub vardı. Əvvəlxa döyüş üzrə məşqçilik eləmişdi. Polis əməkdaşlarının hazırlığı, fiziki hazırlığı ilə məşğul idi. Qeydi, adi gücü və qabiliyyəti var idi. Onun pensiyasını vermədilər. Onun intiqamını oğlu Rasim Məmmədov aldı, mayor. Əsrən vətənlər. Rasimin intiqamını mənim oğlum Elnur Məmmədov alıb. İləm Əliyev yox. Xatirə Sadıq. Mənim öz qohumlarım alıb. Rasim Məmmədov özünün dayı olsun bir olsa arası alıb. Mənim bir 40-50-yə qədər xala oğul dayı oğlum var. Onların bir 100-ə qədər ilə öz uşaqları var. Böyük bir tayfa. İləm Əliyev elə intiqam almağa, qisas almağa bacarandısa, dədəsinin, babasının qisası geçsin alsınlar. Deyir axı tez-tez ki, mən babamın qəbri qalıb Sisyanda, nə bilim, Ermənistanda, orada, burada, bu, Zəngəzurda. Onu alsa deyərsiniz ki, babasının qisasını alıb. İləm Əliyev əksinə, dövlət büdcəsini talamaqla, ordunu cinayətkə gədələrin əlinə verməklə bizim ballarımızın ölümünə bahis olub. Yersiz şəhidlərin çoxalmasına bahis olub. Minlərlə artıq yersiz lazım olmadan qazilərimizin olmasını bahiskar eləməli. Nə qisar, nə zansız, bu nağılları kimi uydurursunuz belə? Yox, iləm öyle qırmızı alpiyanı gedib atın belində döyüşürdü şeyindən, ha? Paşinyanla. Həyasızlıq eləməyin sadəcə olaraq. Hamımızın cavabı veriləcək. Sonra qız yazır. Bu, həmin Qurban Məmmədovdur ki, Xocalı soyqırımına görə xalqın tələbi ilə istifaya göndərilmiş Ayaz Mütəllibov, bir dəqiqə, üzr istəyirəm. Bir dəqiqə. Ayaz Mütəllibov. Bu qız ardınca yazır. Mən o materiallara istəyirəm ki, sizə bu dediksə təqdim edəyəm ki, görəsiniz ki, bu adamlar hamısı yalan danışırlar. Çox təəssüf ki, əlimizin altında o yoxdur. Niyə yoxdur? Bir dəqiqə. O vaxtı mən bir çıxış eləmişəm ardasa, mənim çıxışımla bağlı, bir dəqiqə tapacağım onu. Üzr istəyirəm hamınızdan bir dəqiqə vaxtınızı alacağım mən. Çox təəssüf bu təhlik. Belə bir şeydir qardaşlar. Çox təəssüf. Yox, vaxtınızı almayayım. Deyəsən, ev yox. Davam edək. 92-ci ilin mayın 14-də hakimiyyətə qanunsuz olaraq yenidən qayıtmaq istəyəndə Naxçıvana zəng edərək Heydər Əliyevdən məsləhət istəmişdi. Deməli, bu bilirsiniz də hansı məsələdən söhbət gedir əsən vətənlər.
O vaxt 92-ci il 14-15 mayında Ayaz Mütəllib Oqaydanda mən o vaxt Axıcı deməli qərargaha yerləşirdi. İndiki Sabahir Oyun prokurorluğudur ya. Sabahir Oyun nəydi? Onun binasına yerləşirdi. Mən o vaxt Heydər Əliyevə zəng girib çıxıb xalqın qarşısına çıxış eləmişdim. Bu qız yazır ki, Ayaz Mütəllib o 92-ci il mayın 14-də hakimiyyətə qanun olaraq yenidən qayıtmaq istəyəndə Naxçıvana zəng edərək Heydər Əliyevdən məsləhət istəmişdi. AXC-nin Bakıdakı qərargahı önündə Heydər Əliyevin dəstəyi ilə qürrələnmişdi. Görə mən qürrələnmişəm ki, Heydər Əliyev ya bizə dəstək verir ya ona zəng eləmişəm. Özləri o qədər maladis sabah üçün yazırlar, fəalə göstərilə bilər ki, mən də onlardanım. Yox. Mənim nə Heydər Əliyevə, nə bir başqasına ehtiyacım olmayıb. Heç bir görüşməyə mən öz təşəbbüsümdən cəhd eləməmişəm. Heydər Əliyev iki dəfə mənlə görüşüb, ikisində də məni özü adam göndərib, dalımca dəvət edib, çağırıb. Niyə çağırıb, bu da mən demişəm, indi bu mövzuya aid deyil, o lazım gəlsə sonra danışaraq ətraflı. Dostlar, söhbət hansı tapdım o materialı, hansı çıxışdan gedir? Sağ olsunlar ki, mənim yadıma saldılar, mən indi o çıxışı sizə təqdim edəcəyəm. Həm də bunu niyə sizə təqdim edəcəyəm? Bir nümunə kimi görəsiniz ki, kütlə ilə, xalqla işləmək metodunun qaydası necə olmalıdır? Əgər bir lider, mən o zaman lider deyildim, bizim liderimiz Axıcı sədri Əbdülfəz Elçibəy idi, mən onun təşkilat işləri üçün mavini idim. Amma sən əgər kütlə qarşına çıxış edirsənsə, xalq qarşına çıxış edirsənsə, kütləyə inam verməlisən, ruh verməlisən, onu həvəsləndirməlisən, onu cəsarətləndirməlisən, kütlə sənə dinləyəndə görəndə qaynayıb coşmalıdır. Fısiyyatmamalıdır, bəzi adamlar elədikləri kimi. Digərdən xaricim qoraq alsın, həm də gənc siyasətçilərə bir dərs olsun. Qurdular altında itiraz getirən əvvəldən qanunsuz seçilib, əlimizdə yüz minlərlə vətəndaşın əzrarı var. Bu adamların qəbul etdiyi hər bir qərar qanunsuzdur. O qərarın nəticəsində prezident elan olunan Ayaz Mütəllib olun. Təkcil elədiyi hər bir qurum qanunsuzdur. Verdiyi hər bir əmr qanunsuzdur. Diqqətlə xahiş edirəm, qulaq asın. Burada dediyim ola bilsin ki, səs yaxşı eşidilməsin. Nə dediyimizə deyirəm. Orada mən kütləyə xalqa izah edirəm ki, Ayaz Mütəllibovun hakimiyyətə indiki qaydış cəhdi qanunsuzdur. Onun verdiyi bütün qərarlar, sərəncamlar, fərmanlar qanunsuzdur. Və onun fərmanları ilə vəzifə təyin edilən polislərin, prokurorların, vəzifəli şəxslərin bütün tələbləri qanunsuzdur. Və ona görə də neyin, baxın. Objektiv yanaşmaları da çəyibdir. Ona görə biz rəsmi bildirik ki, dövlət çevresi nəticəsində hakimiyyətlərin hər ortaq adam Ayaz Mütəllibova qarşı silahi müqavimət göstəriləcək. Onun heç bir əmri doğulmayacaq. Onun gecəyi məcəsində. Eşidirsiniz dostlar. İnsanlar o zaman, o, bilməm, aranızda həmin vaxt o meydanda bak burada olan var yoksa yok. Onda adamlara bir korku yapar idi. Onu görürdüm. Onu Axıcı İdarə Heyətinin üzvləri hamı görürdü ki millətdə bir korku var, narahatlıq var. Gəlib çıxıb tribunaya, əlin belə döyür, öldürəcəm, masam kəsəcəyəm. Və xalq kütlələri də az yığışıb cəhpənin qabağına. Hamı sakit dayanıb. Görürsünüz də fakt bu. Mən onda, Məhməd Qurban Cəlaloğlu, mən hüquqşünasım, nə dediyimi mənasını gözəl bilirəm və məni nə gözləyirdi o dediklərim arxasında, əgər biz qalib gəlməsəliyik, mən gözəl bilirəm. Burada mənlə özümü tərəfləmə niyyəti ilə bu şeyləri deyirəm sizə. Nə də başqa bir niyyətim yoxdur. Sadəcə olaraq, istəyirəm gənc siyasətçiləri də, ümumiyyətlə, xalqla işləyən hər bir adam bilsin, anlasın, başa düşsün ki, xalqla işləməyin qaydası necədir? Həmin o sakit deyənən kütlə birdən-birə cuşa gəlir. Niyə? Çünki mən dedim ki, hamı bilsin, bu adam qanunsuz qayıdır vəzifəyə, Ayaz Mütəllibov. Biz ona silahlı müqavimət göstərəcəyik.
Ya bunu hamı bilsin. Bunu ben diyende kütle cuşa geldi. Ve bakın görün ders dostlar. Sonra ben orada ne dedim? Heç bir polisin, prokurorluğun, vəzifəli şəxsin əmri izli olmayacaq və onlara silahlı müqavimət göstəriləcək. Dostlar, sən millətsən, bilirsən ki, sənin hakimiyyətin zəbt olunub, sən tabu olmamalısan, sən əlində olan hər bir vasitəyindən müqavimət göstərməlisən. Kim olur olsun, Amerikadır, dünya gəlirdi, sən təslim olmamalısan. Dövlətlər və millətlər o zaman uduzmuş sayılırlar. Onlar məğlubiyyəti qəbul edirlər. Əfqan xalqı, əzizən vətənlər, SSR-i boyda bir dövlətə məğlub olmadı. Təslim olmadı. 10 il SSR-in çöhməsinə səbəb oldu. Amerika girdi ora 10 il. Uduzdu getdi. Niyə? Çünki xalq təslim olmur. Tabi olmur. O məğlubiyyəti qəbullanmır. Razılaşmır taleyinə. Döyüşür axıra qədər. İndiki Fələstinli qardaşlarımız kimi Qəzzada. Baxın. Mən səmin edirəm. Şəxsən mən, Məmməd Qurban Dağoğlu, ölmə getmən olsam da belə, son halkım kimi istənilən silahlı mübarət əhsar olacağım və bu barədə belə əmri idrası hazır olacağım. Mən sıma çağırıram. Sağ olun. Eşitiz dostlar. Mən xalqa müraciət elədim, həmin tribunada. Dedim ki, mən Məmməd Qurban Cəlaloğlu sizə indidən deyirəm, söz verirəm ki, mən istənilən silahlı mübarizənin müqavimətin tərəfdarı olacaqam və son nəfəsimə qədər döyüşəcəyim. Kütlədə dəstək verdi. O sözləri deməmişdən qabaq, mən Heydər Əliyevə olan zəngimlə bağlı məlumat verdim. Çox təəssüf ki, Azərbaycan televiziyası sonra da mənim o çıxışı bu hissəsini kəsib atdılar. Bunu cübəla ələ keçirmişik bu çıxışı. O vaxtı bu da qalmışdı hamısı arxivlərdə. Deməli, mən sadəcə olaraq məlumat verdim ki, və Heydər Əliyevdə zəng eləmənin məqsədi nə idi? Görün, bu adamın Moskva nə əlaqəsi, nə səviyyədə və bunun nə məlumatları var? Mənə məlumatlar, mən siyasətdən məşğulam. Mən ondan məlumat əldə eləmək üçün ki, biz qalxsaq Qayyum Talibova qarşı Moskvanın hərəkəti necə olacaq? Öyrəndim ki, Moskva onu dəstəkləməyəcək. Gəldim bunu dedim idarə heyətində, gəldim deyəndə elə Elçivərin kabinətinə zəng eləmişəm. Ötüşəbüsündə Paşa Həsənli də səhv eləmirəmsə o vaxtı yanımızda olub orada, qulaq asıb bu mənim danışımı, söhbətimi. Bir sözlə, mən dostlar, qürur eləməmişəm bu qızın yazdığı kimi. Qürur eləmək başqa şeydir. Bunlar o qədər özləri yaltaqlanla ki, ona bunu elə bilər ki, mənim xarakterimdə olmayıbdır. O vaxt olub. O vaxtdan nəsə yaşım vardı mən 92-ci ildə. İndi 65 yaşım var, 64 yaşım var. Qozaltmıyım özümü. Deyə bu, həmin Qurban Məmmədovdur ki, qaranlıq işləri ilə məşhur olan Rəsul Quliyevin quyruğuna çevrilmişdir. Dostlar, bilməyənlər bilsin deyə bu da xatırladıram. Rəsul Quliyev bir ara gəldi bizim Azərbaycan Demokrat Partiyasının həmsadır oldu. Çünki o Ədalət Partiyası ilə biz birləşmişdik. Və Rəsul Quliyevindən sonra gələndə ADP-yə Rəsul Quliyevindən İlyas Məhəllim həmsadır oldular. Sərdar Cələdoğlu İlyas İsmailova sədirliyi güzəşdəyədi. O vaxt birlik binaminə. Mən bütün jurnalistlərdən xaric edirəm, gedib Sərdar Cəlaloğluna müsahib alın ki, Qurban Məmmədlinin qardaşının Rəsul Qeyrə münasibəti necə olub o vaxt? Mən ikilikdə həmişə qardaşıma demişəm ki, Rəsul Qeyrə alverçidir, siyasətə də gəlir mənbəyə kim baxır. Amma partiyanın qərarlarına tabi olan bir sıravi üzv kimi məcbur olmuşam, o mənim vəzifəmdir. Partiyanın qərarlarını icra edib, onu təbliğ edəyəm, Rəsul Quliyevi. Mən Rəsul Quliyevə quyruq olmamışam, heç bir vaxt. Mən nəinki Rəsul Quliyevə? Allahdan başqa heç kəsə qulluq eləsə adam deyiləm. Dünənləri Neymət Pənahlı ilə danışırdım. Buradan da salamını edəm Neymət bəyi. Daramıza nə qədər belə ziddiyyətlər olsa da, Neymət bəy dünənləri sən demək efirə zəng edib. Mən o deyəndə ki, kimin subutu var,
ki, mən kimin haqqında böhtən demişəm, desin mənə fax gözləmə dalığa, sən demə bu zəng edibmiş. Danışdıq Nemət bəyinə, Nemət bəy mənə xatırlatdı keçmişdə bəzi olanları, axının yaradılması ilə bağlı və etiraf edeyim ki, bəzi məsələlərdə, bəzi deyəndə ilə həmin məsələdə tam bütövlükdə Nemət bəy haqlıydı. O vaxtı şəxsən məni indi sonra da mən bunları bildim, ona görə bəzi adamı uzaqlaşdırdım bizim fəaliyyətdən. Dezinformasiya vermişdilər axını dağıtmaq üçün. O zaman Nemət Pənahlı tamamilə haqlı ola-ola mənə Nemət bəyin haqqında yanlış məlumat vermişdilər və sonradan da aydın oldu ki, doğrudan da Nemət haqlıymış, elə İskəndər rəhmətlik. Çox təəssüf ki, nəsə, o danışmağa dəyməz artıq. Çox təəssüf. Deməli, dostlar, Nemət gözə bir söz dedi. Dedi ki, mən dedim, filan vaxtda yoldaşlarla söhbət edirdim. Gördüm, deyiləcə qurban ona işləyib, ona işləyib. Deyir, mən dedim ki, qurban Məmmədov, mən də axışlanıram. O, özündən başqa heç kəsə işləyən adam deyil. Mənim ümumiyyətlə ona buna işləməkdir. Xarakterin, özümün asıl deyilim, Allah mənə belə yaradıbdır. Məndən asıl deyil. Bəlkə bu, vəkillik peşəsi ilə bağlı olan bir şey. Çünki vəkillər əzsən vətər biləsiniz. Müstəqildirlər. Başın üstü ağası yoxdur. İstəyərəm, iş götürərəm, istəyərəm, istəmələ götürmərəm. Sən mənə məcbur edilməzsən. Yalnız təyinatlı işlər istəyən olmaqla ki, növbədə durursan hüquq məsləhətxanasında sənin növbəçiliyin vaxtı əgər hər hansı bir təyinatlı iş olarsa dövlət hesabına çıxmaz o işə. Qalan bütün işləri götürməkdə sərbəstsən. Adam gəlir, sənə müraciət edir. Sən dinləyirsən, baxsan, pulda, qanarada razılaşsan, ya işin məzmununda və ya vaxtın var, yoxdur özüm. Yəni, özüm ağası olmuşam həmişə və belə də formalaşmışam. Ona görə mən vəzifə də təşkil edəndə, elçivənlə də getməmişəm mən. Ehtiyacım olmayıbdır. Yəni, xarakterim belədir. Mən ancaq birinci ola bilərəm. Birinci, mən heç kəsin tabiçində duras adam deyiləm. Ona görə narahat olmayım deyə heç kəsin mavini olmamışam. Aydındır mı? Vəkillik gözlə peşədir mənim üçün. Bu, həmin Qurban Məmmədovdur ki, qaranlıq işləri ilə məşhur olan Rəsul Qulyevin quyruğuna çevrilmişdir. Qurban Məmmədov avanturist işlərlə özünə saysızabsız müştlər ələ keçirərək övladların dünyanın ən bağlı şəhəri olan Londonda yerləşdirməsi hamıya məlumdur. Bir qadının bu qədər tərbiyəsi və əxlaqsızcası yalan yazması onun valideynlərinin aldığı tərbiyənin nəticəsidir. Bu xatirə kimcə bilmirəm mən. Onun dədəsi anası varmı, əri varmı, uşağı varmı? Bax, indi soruşuram. Londonda mənim kimim var, necə uşağım var, mənim necə uşaqlarım harada olduğunu sən nə bilirsən? Saysızadı müşlər, ələ keçirərə yüzdə. Kimləri ələ keçirmişəm? Bunu deyirsə 20-ci ildə. 50 dənə villası var. Nə oldu burada villalar? Axıda mən görsətdim, dostlar. İndi bugün yenə təqdim edəcəm. 8 ildə fasilələrlə həbsdə yatan bir şəxsin bu imkanlara necə malik olması düşündürücü fakt deyilmi? Xatirə sadıq. Sən gedib ona buna yaltaqlanıb, ona buna yazıb rüşvət qopardan da mən bir vəkilli işimdən 50.000, 100.000 dolar pul qazanmışam. Sizin deyəsən hələ vəkilli peşəsi haqqında təsəvvürünüz yoxdur. Mən yatmamışam, gecən düşləmişəm. Vəkilli elədiyim adamlar, mənə pul ödən adamlar bu dəqiqə mənə dinləyirlər və mənə dua eləyirlər. Çünki mən aldığım pulun müqabilində bir çox vəkil kimi satmamışam vətəndaşı. Mən vətəndaşı görə düşmən qazanmışam. Ona görə bugündən mənim qarşımda bu qədər böyük bir cəhbə var. Hamısında Allahın köməli ilə, Adafidim ailəsinin yardımı ilə mütləq dəf eləyəcəyik. Kim olur olsun? Çünki biz haq yolda, bizim mövqeyimiz haqdır. Allah həmişə haqqın yanında olanların arxasındadır. Mənim arxamda Allah və xalqım durub. Adafidim ailəsi duyanıbdır. Onun yerində heç nədən çəkinəcəyim yoxdur. Mən bu qazandıqlarımı özüm qazanmışam, öz zəhmətimlə eləməliyəm ki, uğramamışam ki, əgər xatirə sadıq. Sən doğrudan da belə təmiz, ləyəqətli insansansa, ki, haram yiyənləri araşdırırsan, ged meyilbanı araşdır da, öz həmcinsini. Ged leylanı araşdır. Bir soruş da bala, ömrü boyu barmaq-barmağa vurmaya-vurmaya bu milyardlar hardandır sizdən? Bu kəşkəşanlar, bu harun həyat dərzi hardandır? Cəmaat ölür acından. Cəmaatın, şəhidin, qadının, boğazının, uşağı, bunu yiyən mən deyiləm ki, mehribanla qızı və dəridir. Yürün ondan yaz da, məndə nə yazsan ki? Amma yazanda da düzəsiz olmasa.
Dostlar, mənim təkrar edirəm, 5 uşağım var. 3 oğlum, 2 kızım var. Oğlum Qoşqar Londonda yaşamır. Ortancı oğlum Azərbaycandadır. Fəhləri ilə məşğuldur. Onda imkan verəndə yük taşıyır ora bura. Balacı oğlum İspaniyadadır. 2000-ci ildən gedib o. Məndən xeyli qabaq çıxıb Azərbaycandan. Çünkü onu da həbs elədilər. Saxın Qoşqar kimi. Dedi atam, mən istəmirəm. Mən sənin kimi yaşamaq istəmirəm. İki kızım da Bakıdadır. Londonda mənim boşa düşmədim. Oğlum, uşağım, kızım varsa, malım, mülküm varsa, xatirə. Boşa düşmədim. Bunlar sən xaridan bilirsən belə. Utanıb yörüb yerə girmirsən, sən bu yalanlar yazırsan. Hə dostlar, mübarizə gedir. Təbii ki, hər kəs öz əxlaqına uyğun metodlar mübarizə aparır. Biri böhtənlə, biri nağılla, mən də faktlarla. Qulaq asın. Deyir, 8 fasilələ həbsdə yatan bir şəxsin bu imkanları necə bağış olması düşüncü tərfaq deyil mi? Axı Adil İsmailov, Elton Quliyev, Fuad Ağayev və Aslan İsmailov kimi popülyarlığa malik vəkillərdən deyildi. Ola bilər. Mən bir söz demirəm. Fuad Ağayev də geri soruyor, səhə başa salacaq ki, Azərbaycanda popülyar vəkillər kimə deyirlər. Naxçıvanın Zəhri kəndində doğulan, Sabirabadda AXC-nin şöbə müdürü olan, Elçibəyin prezidentliyi dönəmində Azərbaycanın baş prokuroru olmaq arzusu ürəyində qalan, bərəkəllah, Qurban Məmmədov kimi sıravi vəkilin Bakıda mal mülkiyyəsi olmasının qaydaqları ilə maraqlanan olmuşdu mu? Bu yerdə dostlar, diqqət ekrana. Məmmədov Qurban Cəlaloğlu əzizim vətənlər. Əgər vəzifə düşkünü, pul düşkünü olsaydım, əvvəz Elçibəyin vaxtında görürsünüz. Çox xahiş edirəm, diqqətdən qulaq asın, bir də görəcəksiniz ki, mən kiməm? Azərbaycanda mən düzgün başa düşün. İkinci bir Qurban Məmmədi tapsaz ki. Nə qədər də, Pənək bəyin özü dəfələrlə burada deyib, etiraf edir, mənə baş prokuror mavidir, mənə göbrük nazir təşkil olur, demişəm, mənlik deyil. Və Qurban Məmmədi o da həqiqətən belə bir fikir, mənim tərəfim. Belə bir təklif olunub, Qurban Məmmədli də bununla razılaşmayıb. Qurban bəyə Gömrük Komitəsinin sədri vəzifəsi təklif olunub. Mən təklif eləmişəm. Prezidentin adından təbii, mənim belə bir səlahiyyətim yoxdur. Qurban bəyə rədd edib. Razı olmayıb bəni, razı olmayıb. Həsən vətənlər, mənə birinci dəfə baş prokurorun müavini vəzifəsi təklif olunubdur ki, razılıq ver, bu dəqiqə elan eləyək, 20 gündən sonra da baş prokuror vəzifəsində otur. Murad Babayevi rəhmətli ova çağırdılar. Murad Babayev dedi ki, Qurban Məmmədov əgər baş prokuror olmağa razılıq verirsə, mən Qurbana görə istifa verməyə hazıram. Qurbandan başqa filankəsi qoysaz, orada o vaxt müxtərəf adları var idi. Mən istifa verməyəcəm. Sonra gömrük naziri vəzifəsini. Pənah bəy, şəxsən özünüzü eşitdiniz. Mənə dedi ki, bu dəqiqə razılıq ver, hədi, bu gecə fərmanı biz elan edək. Ölüm yox, mənlik deyil. Azərbaycanda ikinci bir xaric edirəm. Mən düzgün başa, bunu təkəbbür deyək, yazmayın ha bunu. Mənim əleyhimə aparılan həyatsız təbliğat ki var, tərbiyyəsiz, əxlaqsız gədələr. Mən istəyirəm, xalqın bilsin kim kimdir. Sonra da gömrük naziriyinə, xarici əlaqələr nazirini birləşdiriblər. Ki birləşdirək, gəl sən otur, demişəm, yox. Mənə vəzifə, bir şey, bunu niyə xatırladıram? Mən bu işi aparıram, bu işi dövlətim və xalqım üçün aparıram. Millətimin gələcəyi üçün aparıram. Şəxsi maraqlarıma görə yox. Və mən sizdən burada o deyirsə dilənir. Bəli, pul dilənəndə sənin öz namusunu qorumaq üçün, sənin bağların özünün gələcəyini qorumaq üçün o pul istifadə edir. Mənim şəxsi ehtiyaclarım yoxdur. Şükür Allaha burada İngiliz xalqı, İngiliz dövləti mənim sürəyimi verir. Aydındır. Bu yolda malımı, mülkümü gözünün qabağında 5 sentyabr 2020-ci ildə Baralarımın deyiblərə məzlən Azərbaycan hökuməti, Mehriban Əliyevan tapışıqını dağıtdılar, tökdülər və polisin nəzərdə altında. Söhbət məndən getməyir. Eşitiniz dostlar, indi bu xatirə sadıqdır, nədir, kimdir? Bunu yazanda günəm Qurban Məmmədov kimi sıra Elçibəyin prezidenti dönəmində Azərbaycanın baş prokuror olmaq arzusunun ürəyində qalan. Mənə təkif edilər demişəm, yox da, qardaş, mən istəmirəm baş prokuror olam, nə bilim, gömrüyün nazir olam, istəmirəm. Bunu da Pənah Hüseyin Xuralda etiraf elədi ki, bəli, mən demişəm. İndi hələ o Pənah Hüseyin mənə elədiyi təkliflərdə, Əfəz Elçibəyin özüm məndən danışanına deyibdir, demişəm, mənlik deyil. Mənə vəzifə pul lazım olsaydı bəziləri kimi, mən də gedib oturardım da. Yox.
Ama istedim indi bir şeyde halkımız dəqiq bilsin ki, söhbət neden gedir? Əzizən vətənlər, mən vəkil kimi 1987-ci ildən işləyib pul qazanıram. Bunu deməyə məcburam, mənə məcbur eləyirlər bu şeyləri. Mən bu təkdən vəkildən qazanmamışam, həm də 95 səhvindən bilirəm, 95-ci ildən başlayaraq Sərdar Cəlaloğlu Hürriyyət qəzetini verdi mənə. Çünki Hürriyyət qəzeti 91-ci ildən Sərdar bəyin və dostları tərəfindən təsis olunmuş ki, şəxsən Sərdar Cəlaloğlu özünün bir belə deyək, övladıdır Hürriyyət qəzeti. Verdi mənə, onu mən idarə elədim, pul qoydum, qəzeti böyütdüm, 30 min dollarla başlamışdım o işi və qəzet çox belə qısa müddətdə bir çox jurnalistlərin peşəkarlığını gözləmədiyi bir qaydada, təbii ki, bu təbii mənim zəhmətim deyil, həm də Şavara Çobanoğlu kimi böyük bir redaktorun zəhmətinin nəticəsi idi, həm də çox gözəl bir jurnalist kollektivimiz var idi bizim. Burada Nigar Ögədayı salamlayıram, Fayna xanımı salamlayıram, Ləman xanımı salamlayıram, hamısı şükür Allah, böyük bir kollektivimiz var idi. 6 aydan sonra Hürriyyət qəzeti gəlir gəlməyə başladı. Və elə bir məqam oldu ki, mən Hürriyyətə pul sayan ştatı götürdüm. Buradan da Qudret qardaşımı salamlayıram TV-dən. Qorubadın TV kəndindən, Qudret və eşq olsun. Pul sayan ştatı götürdüm ki, pul saya bilsinlər. Çünki qəzet xırda pullarla satılır. 50 o vaxt 50 manat idi, 50 manat, 100 manat, belə-belə. Müşoğla pul gəlirdi, onu saymaq lazım, yığmaq lazım, paskalamaq lazım. Və mən 16 şəhid və qaçqın ailəsinin təhsil haqqını ödürdüm 98-ci dəbs olunandı. Xatirə Sadıq deyəsən, mənə yaxşı tanımı, işte, sıravı vəkil, mən təkdən özüm ev almamışam ki, mən bacım ev almışam, qardaşım ev almışam, 16 yiyən deyirəm, qaçqın və şəhid uşağının təhsil haqqını vermişəm. Şükür Allah, Allah verir mənə, çünki Quranda oxumuşdum ki, ey insan deyil, mən bəzilərin ruhusunu başqasının əliyinə verirəm. Mən bilirdim ki, mənə Allah bunu ola bilməz ki, beş uşaqla mənə bu da sərvət verə. 9 uşaqlı bir qadın burada acınır, bu ola bilməz belə şey. Allah belə ədalətsiz deyil. Onun qabiliyyəti yoxdur deyə, onu mənim əlimdən göndəm, onu vermişəm. Qurban olma Allah ilə verməyəndə də Allah 5 qat, 10 qat əvəzin verir. Bak, Quranda deyir ki, nə deyirsə, açıq alın. Üzüzdür hafızdan. Deməli, dostlar, 5-6 maşınım olur mənim. Mercedes, Grand Cherokee, Mercedes, nə bilim, hər bir maşınım olur. Maşın bağışlamışam ona buna. Ev bağışlamışam, bağ bağışlamışam. Qazanmışam, önəmişəm. Hə, yox, siz iddianız var ki, mən oğruyam. Mən sübut eləyim və istəyirəm, nə var ki burada? Sübut eləyim məni. Sübut eləyin ki, bu sən oğrusan. Bunu sən qanusu qazanmışsan. Amma mən gələcəkdə xatirə sadıqindən hazır olun. Təbii ki, sənin yox, sən bədbaxt gündəsən, sənin qazandığın bilirəm ki, ailəni uşağı dolandırmır. Amma mən sənin nökərçil elədiyin bu İlham Əliyevdir, bu Mehribandır, bu vəzir olanlar var, bu rejimə qulluq edənlər. Onların cinayətkar yolla varlanmalarını qanuna sübut edəcəm. Görmələ, ömür boyu bir yeri, bir faydalı əməklə məşğul olmayan Mehriban Əliyeva, onun qızları, bu sərvəti hardan əldə ediblər? Həsən vətənlər, bugünə qədər Heydər fondunun gəlir çıxarından bu millətin xəbəri yoxdur. Gedin açın, oxun qanunlar görün, fond haqqında qanun nə deyir? Şəffaf olmalıdır, vaxtı-vaxtında da hesabat verməlidirlər xalqa. Bugünə də Azərbaycan xalqı bilmir ki, bu Mehriban Əliyevanın gəlir hardan dağı. Eynən Çavuşovskin arvadı kimi, anna idi, nə idi, o güllələdilərə, eynən həmin şeydir. Bütün diktatorların qadınları kimi dövləti, milləti məhv eləyən bu qadındır. Mehriban Əliyevanın qızları. Bu, harın həyat tərzinə alışan, vərdiş eləyən bu insanlar. Bunlar üçün bir əxlaq, heç bir çərçivə mərçivə yoxdur. Nə ər, nə adət, nə millət. Başa düşün, əsən vətənlər, elə böyük təhlükə qarşısındasınız ki, elə murdar alçaq adamların caynağındasınız ki, xilas olmağınız yalnız öz əlinizdədir. O gün bizim evlə də şair qardaşımın dediyi kimi, Ərdoğanın əlində deyil. Anlayın bir dəfəli. Ərdoğan heç bir vaxt, sən yata-yata, gər zorla sənin əvəzindən dümsüləməyəcək İlham Əliyevi. O zaman Ərdoğan da dünyada sənə səs verəcək səsinə. Sən qalxasan ayağa, qışqı hayqırıraqsan. Ne ki, ey, mən belə yaşamaq istəmirəm. Mən dözmürəm.
Mən zəncirlərimi dağıtmaq istəyirəm. Onda sənə dəstək verəcəklər. Yoxsa mən yeyim, yatım, kimsə yasın mənim əvəzimdən bu tədbir görsün. Yox, qətiyyə bir şey olmayacaqdır. Özü anlatmayın. Sizin ən gözlədiyin deyim mi sizə? Baxın, əfrəm. President Ilham Aliyev has held an expanded meeting with President of the United Arab Emirates Sheikh Mohammed bin Zayed Al Nahyan. The meeting was attended by brother of the President of the Kimi görürsün ekranda? Ekranda gördüğünüz kimdi? Kimi görürsün ekranda dostlar? Size sual verirəm. Yüksək səviyyədə keçirilən görüşdə bu uşağın nə işi var? Kimdir bu adam? Bu sənin yüzünə tüpürmək deyil millət olaraq. Bir millət kimi səni təhqir məlçatmaqdır. Başa düşünsün nə başlayıb Azərbaycanda. Anlaya bilirsiniz yoxsa yox. Bu səni alçatmaqdır, ələ salmaq, təhqir eləməkdir. Dədəm səni minib, mən özüm minirəm, uşağımı da səni mindirəcəyəm. Başa düşdünüz? Məcburam, mən bu ifadə işləməzib anlayıb başa düşəsiniz. Adam gedib görüşə, dövlət səviyyəsində oğlunu da para oturdu bir anda. Avropa ölkələrinin hansısa birində ya Amerikada ya İngiltərədə ailə üzvlərini dövlətin hesabına təyyarədə apardığına görə bir ölkənin prezidentini o vaxtı qalxdılar ayağa az qaldılar ki istifaya məcbur edirlər. 10 dəfə üzv istəyir ki səhv eləmiş. Yazı gəlir. Dünya mədəni dünya belə olur. Bizdə kim olmur? Bu kimdir bu uşaq? Bu kimdir ki gəl otura dövlət səviyyəsində keçirilən görüşlərdə tamaşa eləyir orada. Bu sənə işarədir, bu mesajdır. Hazırlaş. Dədəni dədəm minib, özünü özüm minmişəm, balanı da balan minəcək. Anladınız? Bunu mu istəyirsiniz? Buna mı hazırız? Buna mı dözəcəksiniz siz? Mən bu kadrları göstərdim ki, yəni o xatirə sadıqdır kimi başa düşsün ki, Elçibəyin vaxtında mən prokuror olma arzum gözümdə, ürəyimdə qalmayıb. Əksinə, zorla mənə təşvir demişdim, yox, mənə lazım deyil, istəmirəm. Mən əgər vəzifə pul ərisi olsaydım, dostlar, bu işləri görməzdim. Dönən bir dostumuza da dediyim kimi, mənim deməli o evim ki var, Söküblərə o vaxtı kəmara deyirlər, o söhdü yerində 16 mədəbə binədikdi 5 sari xıtanan qabağında. Həmin o evə bunlar özləri o vaxt maklerlə gətirdilər. Bazar qiyməti ilə 2 milyon 970 min dollar qiymət qoydular. 2 milyon 970 min dollar. Bunu mən qoymamışam, maklerlər qoyubdur. O da evimin qiyməti deyil o. Bazar qiymətidir. Yəni, birdən-birə ki, Bakıda qiymətlər qalxdı, həmin o ərazidə bir sot torpağın qiyməti 500 min dollar idi o vaxt, 2011-ci ildə. İndi sizdən soruşuram. Sizcə pul qazanmaq istəyən adam 2 milyon, 3 milyon deyək də, 3 milyonluq malın mülkünü riskə qoyub, nə qədər qazanmaq fikrində var, nə qədər qazanmalıdır ki, 3 milyonu itirsin. Çox xarşı bu hamı gəlsin öz fikrini. Yəni, biznesdə məşğullardan olar. Sualımı verə bildim. 3 milyon mülkünü itirməyə hazıra riskə qoyan bir adam nə qədər qazanmaq fikrindədir ki, 3 milyon risk edir. Özdə malmış bir yana cəhənnəm, həm də baraların, övladların, körpə qız uşaqlarının taliyi ilə risk edir. O nə qədər qazanmaq səndə fikri var. Necə fikirləşirsiniz? Çox xaşəyim, hər öz fikir etmişsiniz, fikirin yazısında bura. Elmin, Emin Məmədoya 30 milyon, Eşad Yazim 1 milyard, o biri 30 milyon, biri 100 milyon, Elnur Quruzadı 10 milyon, 3 qatının 50% mürəhbəsəmdir, 50% artıq idi. Doğrudan elədir də, indi başında ağlı olan adam başa düşür ki, bir 3 milyon
malını, mülkünü, övladlarını, balalarını, qohum-qardaşı riska qoyan bir adam bu nəyinsə müqavimdə riska qoydu. Ya dəli olasan gərək. İndi məncə mənə siz dəli kimi tanımırsınız. Mən özüm bilirəm ki, mən dəli deyiləm 100%. Təşəkkür edirəm hamınıza dostlar. Minnətdarım sizə bu yazdıqlarınızı görə çox sağ olun. İndi hamıza soruşuram. Bu 5-6 illik bu fəaliyyətimin övründə bütün biz olan yardımları mən ekrana vermişəm. Və o olan yardımları da mən əmək haqqı kimi, icarə haqqı kimi, texniki işçilərimizə, proqram təminatlarına, yol xərcimizə hamısını ora-bura ödəmişəm. Nə qədər qazanmışam mən? Siz mənə nə qədər yardım eləmişsiniz ki, o 3 milyon dolları mən malımın mülküm və övladlarımın o gedərək dişsinirlər ha, sağlamlığını riska qoymuşam. Nə qədər mənə siz pul göndəribsiz, veribsiz ki, mən bu moda şeyi riska qoymuşam. Demək istədiyimi deyə bildim mi? Başa sala bildim mi? Bilmiyorum, deyə bildim yoxsa yox. Ona görə də yazanda, danışanda burada mən hamıya müraciət edirəm. Dəcənə bu xatirə sadıqdır nədir? Ona yox. Mütləq öncə düşünün. Düşünün bu yazanda bir hesablayın görün. Kim kimdir və nə həkimin haqqında nə yazırsınız, nə danışırsınız. Bu hamıya aiddir. Müxalifətə də, iqtidara da, jurnalistə də, sıravı adama da ağzınızı atıb danışmamaqdan qabaq. Mütləq düşünün, bir səbr eləmin, nəfəs alın dərindən. Fikirləşin, bunu deyəcəyəm. Bir də mənə bu sualları verə bilərlər. Nə cavab verdim, onu hazır olun. Həsən vətənlər, dəyərli dostlar. O gün mən bizim efirdə bu mövzu ilə bağlı, qardaşlar, mən elə bilirəm ki, deməli, istədiyimi dedim, çatırdım fikrimi. İndi başqa məsələlərlə bağlı, müəyyən dəyərlərlə bağlı istəyirəm, sizdən bir dərdləşəm.